Odoo Sürətli Məsləhətlər seriyasına xoş gəldiniz. Bugünkü mövzumuz CRM modulunda süni intellekt ehtimalı. Cari satış fürsətinə nəzər salaq. Hazırda sistem qazanma ehtimalını cəmi 1,5% olaraq qiymətləndirir. Gəlin səbəbini öyrənmək üçün AI işarəsinə klikləyək. Açılan pəncərədə süni intellekt bizə əsas mənfiləri göstərir. Fürsət hələ yeni mərhələdədir və müştərinin keçərli telefon nömrəsi daxil edilməyib. Gəlin bu əskikliyi aradan qaldıraq. Müştərinin düzgün telefon nömrəsini daxil edirik. Sistem datanı analiz edir və ehtimal avtomatik olaraq 4%-ə yüksəlir. İndi isə satış prosesini irəli aparaq. Statusu New mərhələsindən Qualified mərhələsinə dəyişirik. Möhtəşəm nəticə. Süni intellekt tarixi datalara əsaslanaraq satışın uğurla bitmə ehtimalını 99,62%-ə qaldırdı. Artıq əsas müsbət göstərici mərhələnin irəliləməsidir. Başqa bir məsləhətə hazırsınız? Odoo ilə işinizi daha ağıllı idarə edin.